Gəlin TÜBİTAK-dan maraqlı bir loqaritma məsələsinə baxaq. AB həqiqi müsbət ədədlər olmaq şərti ilə bu tənlik verilibdir. ln A vur ln B hasilini tapmalıyıq. Əgər A ln B-yə bir x desək, bu arada bu axtardığımız şey bizim üçün bir ipucudur. Bu ifadənin hər tərəfin loqaritmini alsaq, taparıq ki, ln A vur ln B bərabərdir ln x. Oxşar məntiqlə əgər B üstü ln A-ya da y desəniz və hər tərəfin loqaritmini alsaq, ln B vur ln A bərabərdir ln y olar. Onda bu deməkdir ki, bu iki ifadə bərabərdir, yəni x y-yə bərabərdir. Hər bir ifadəyə x deyib yerinə yazsaq, x vur x, üstə gəl x bərabərdir 8, x kvadrat, üstə gəl 2x çıx 8 bərabərdir 0, x çıx 2, x üstə gəl 4 bərabərdir 0, vuruqlarını ayırdıq. X mənfi ədəd ola bilməz, çünki hər ikisi müsbət həqiqi ədədlərdir. X ancaq 2 ola bilər, mənfi 4 ola bilməz. Buradan o nəticə çıxır ki, ln A vur ln B bərabərdir ln x-ə, x də bərabərdir 2, cavabımız B variantı.